Son dövrlərdə ölkəmizdə müxtəlif rayonlarda sahibsizliklərin çoxalması müşahidə olunur və bu cəmiyyət üçün, insanlar üçün, elə xüsusda az yaşlı məktəblilər üçün çox ciddi problemə səbəb olur. Hətta biz televiziyalarda, mətbuatdan da izləyirik ki, müxtəlif insanlara zərər yetirib, hətta bununla bağlı həyatını itirənlər də olubdur. Elə Bakı ətrafı rayonlarda da bu kifayət qədər çoxalıb. Və xüsusən də mən şəxsən özüm də müşahidə eləmişəm, o həmin küçə heyvanlarının, əsas da itlərin üzərində cürbəcür yoluxucu xəstəliklərin əlamətləri, müxtəlif deyək ki, yaralar və yaxud da ki, deyək ki, zərərverici bir halda bunlar dolaşırlar küçələrdə. Ona görə mən xahiş eləyərdim ki, bu aidiyyatı mütəxəssislər bununla bağlı məsələ qaldırmalıdır və bu problem kökündən həll olunmalıdır. Bu qədər deməli ictimailəşir bu məsələ, insanlar həyatını itirir, uşaqlar məktəbə gedə bilmir və bəzən də bunu bir qədər də şişirdən də o müəyyən idarələr, qurumlar var ki, gedib həmin heyvanları müəyyən rayonlarda qətlə yetirirlər və bu da daha böyük bir qalmaqala səbəb olur. Hərçənd ki, bu heyvanların həyatına son vermək də düzgün deyil. Sadəcə bunun başqa ölkələrdəki kimi bir nümunəsini tapıb, bunları hansısa bir yerdə sığınacaqla təmin etmək lazımdır, yemlə təmin etmək lazımdır. Əks halda bu küçələrdə artıb çoxalıb, artıq Bakı şəhərində və ətraf rayonlarda, Abşeronda və digər yerlərdə sahibsiz itlər insanlara çox ciddi şəkildə həqiqətən də maneçilik yaradır. Və mən bir ilahiyyatçı olaraq bunu dini yöndən də deyirəm ki, it natəmiz, küçə itlər əsasən də natəmizdir və onlar küçələrdə bəzən biz onun marketlərin qarşısında, müxtəlif yaşayış məntəqələrinin girişində, çıxışında görürük və natəmizlik yaradırlar. Bu dinimiz cəhətdən də düzgün deyil. Yəni bu baxımdan da bunun gərək bir mənalı şəkildə bu məsələnin qarşısı alınsın.